Ülviye'nin övladı harda gizlədilir? Sən deyirəm, mənə də qorxu gəlir, bura gəlmə. O körpəsinə qovuşacaq mı? Başqalarının uşağını görəndə uşağımı fikirləşirəm ki, mənim uşağım neyinir? Elçinin yoxa çıxmasında ada hallanan Nurxanım kimdir? Gülşən və Elçin, onlar tapılacaq mı? Onlarla köməyə ehtiyacı olan insanlara yardım edən izləyicilərimiz. Bu dəfə Naidə üçün bir ürək olaq, ona bir ev tikək. Anam mənə vaxtı-vaxtında yemək verirdi, xərçəng xəstəlikdən 17 yaş olanda öldü. Atam torpaq üstündə vurulubdu, qulaqları kar olubdu. Mənə kömək edin, etikləyinə kömək edin. Naidəyə kömək etmək istəyənlər 050 277 18 25 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bugün 15:55-də sən axtarıram da.